İyulun 6-da səhər saatlarında hərbi hissələrin birində bədbəxt hadisə baş verib. Müdafiə Nazirliyinin məlumatına əsasən, tank mərmisinin atımının hərbi qulluqçunun əlindən yerə düşməsi nəticəsində partlayış olub. Nəticədə iki hərbi qulluqçu, Cizir Ağalarov Amiddin Şəhmalıoğlu və Kiçik Çavuş Salahov Samir Çingizoğlu həlak olub. Müdafiə Nazirliyinin rəhbərliyi həlak olanların yaxınları və əzizlərini dərin hüzünlə başsağlığı verib. Səbir diləyir. Hadisə nəticəsində Cizir Məmmədov Nurlan Rəhimoğlu ağır yaralanıb. Allah rəhmət eləsin.